وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم. نستغفر ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله، وصلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. أما بعد، ən birinci Allah Taala'ya çoxlu həmd sənalar olsun ki, bizə hidayət vermiş, doğru yola yönəltmiş və bizləri özündən qorxan qullarla qardaş etmişdir. Və həmçinin şükürlər olsun Allaha ki, hansı ki bizi bura o səbəblə topalayıb, bir müsəlman ailəsində, bir müsəlman sayda artır və bu da həqiqətən də Allah Taala'nın bizə olan böyük nimətlərindən biridir. Hansı ki, o səbəblə bura yığışmışıq ki, qardaşımıza Allah Taala evlad bəxş eləyib və ən birincisi qardaşa və o evladı üçün dua edirik. Hansı ki, sələfdən barid olan bir duadır. Bərikallahu ləkə fil məğdubi ləkə və şəkərtəl vahibə və bələğə əşuddəhu və rüzikdə birrə. Allah Taala sənə bəxş etdiyi bu evladı sənin üçün bərəkətli eləsin. Onu sənə bəxş edənə həmd edəsən, şükür edəsən və o evlad gəncliyinə, cavanlığına yetişsin, uzun ömür yaşasın və sənə yaxşılıq edən evladlardan olsun. Yeri gəlmiş ki, ona deyim ki, bu duanı bəziləri elə bilir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmə barid olub, amma əslində yeni doğulan uşaq üçün edilən müəyyən bir dua yoxdur. Hədis olaraq, sünnədən olaraq. Lakin sələfdən gəlib, məsələn, bu dua Həsən Əl-Basrədən gəlib, rəhəmə Allahdan. Hətta bəzi alimlər deyirlər ki, ümumiyyətlə, bu əsərin də sənədi zəifdir. Amma elm əhli həmişə bu duanı eləyiblər. Elm əhlindən həmişə bu dua varid olub. Çünki bir konkret dua olmadığına görə və bu da içində doğrudan da gözəl xeyirləri topaladığına görə, hansı ki, hər kəs öz evladından gözləyir o şeyi, ona görə sələflər bu duanı ediblər. Hətta İslamda zəifliyi olsa belə. Başqa bir dua var, sələfdən gəlib o da. Bu Həsən isnadla, yəni səhih isnadla gəlib, varid olub. O duanı da edirik qardaşına. Nəsəlullah həm yəcəaləhu mübarəkən aleykə və alə ümməti Muhammedin sallallahu aleyhi və səlləm. Allahdan istəyirik ki, bu evladı sənin üçün və Muhammed sallallahu aleyhi və səlləmin bütün ümməti üçün bərəkətli bir evlad etsin. Və həmçində başqa nə ki xeyirlər var, Allah Taala bilir, o xeyirlərin hamısını həmin bu evladımızın və bütün müsəlmanların evladı üçün arz edirik ki, Allah Taala bütün müsəlmanların evladların xeyirli, bərəkətli evlad etsin. Və həqiqətən də oradan da duaya baxanda görsən ki, bərəkət, yəni bütün xeyiri, davamiyyətdə olan xeyiri, çox olan xeyiri, uğuru, bolluğu içinə alan bir şeydir. Birinci duada o gəlir. Sonra gəlir ki, onu verilənə, verənə şükür edəsən. Yəni, o sənə verilən nədirsə, ondan razılığını bildirəsən və Allaha öz təşəkkürünü və həm sənalarını göstərəsən. Və sonra o uşaq, hansı ki, hər kəs öz evladından, özün üçün gələcəyinə yardımcı gözləyir, yardımcı istəyir. O da yenə duanın içində varid olub. Və sonra gəlir ki, valideyninə yaxşılıq etsin. Yəni, onun yaxşılığı ilə ruz edənəsən. Bu da həqiqətən də insanın xoşbəxtliklərindəndir ki, ona nədir? Yaxşılıq edən bir evlad olsun. Bir yeri gəlmişkən, hər kəs xeyirli bir evlad istəyir. Hər kəs salih bir evlad istəyir. Hər kəs evladından xeyir görmək istəyir. Amma bu sadəcə istəməklə əldə olunan bir şey deyildir. Sadəcə istəməklə əldə olunan bir şey deyil. Mütləq buna görə çalışmaq lazımdır. Buna görə çalışmaq lazımdır. Ən birincisi, o yollardan ki, insan istəyir onun evladı salih olsun, xeyirli evlad olsun, ən birinci yol odur ki, Allaha dua eləmək. Ona görə uca Allah Taala Quran-ı Kerimdə möminlərin sifətlərini sadalayaraq, onları öyərək, onların da xoşa gələn sifətlərindən biri olaraq belə onları vəsf edir.
والذين يقولون ربنا هب لنا من أزواجنا وذرياتنا قرة أعين وجعلنا للمتقين إماما. اللهم همتن onlar o kəslərdir ki belə dua edərlər. Ey Rəbbimiz, bizə zövcələrimizdən və evladlarımızdan gözlərimizi aydın edən, onları bizim üçün gözlərimizi aydın edən et. Yəni gözlərimizin nuru et, gözlərimizin ağı qarası et və s. bu kimi bütün yəni xoş sifətlərə tərcümə eləmək olar. Qurrata ayun ərəb dilində göz aydın edən deməkdir. Alimlər deyirlər ki, yəni həm dünyada, həmçinin də axirətdə. İbn Abbas radiyallahu anhu mübayən təfsirində buyurur ki, gözlərimizi aydın edən evlad o deməkdir ki, o bizim üçün həm dünyada, həm axirətdə fayda gətirsin. Xeyirli bir evlad olsun. Yəni, həm dünyada gözümüzü aydın etsin, həmçinin də axirətdə gözümüzü aydın etsin. Bunu da necə əldə eləmək olar? Ən birincisi dua ilə. Hansı ki, Allah Taala bizə onun yolunu göstərib Quran-ı Kərimdə, hər kəs ən birincisi öz evladın xeyri görmək istəyirsə, birinci Allahdan xeyirli evlad istəməli. Və burada ayədə tək evlad gəlmir, gəlir ki, zövcələrimizdən və evladlarımızdan. Və alimlər deyirlər ki, bura daxildir həm qohumlar, yaxınlar, qardaşlar, bacılar və dostlar. Ki, onlar bizim üçün gözümüzü aydın edən biriləri olsun. Doğrudan da insanın yaxınlarından biri, ələ xüsus da evlatlarından və yaxud da valideynlərindən və yaxud da zövcələrindən birinin küfür üzərində yaşayıb ölməsi və aqibətinin cəhənnəm olmasından bədbəxtçilik bir şey ola bilməz. Və həqiqətən də insanın yaxınlarından ona ən böyük sevinç ola bilər ki, onların iman əhli olması, onların cənnətə daxil olmaları. Ona görə, məsələ bu ayə barədə bir əsər də var, səhabələrdən varid olub. Miqdad ibn el-Asvad radiyallahu anhın barədə gəlib ki, İmam Əhməd Əski rivayət edir bunu, gəlib ki, bir gün onun ətrafında toplaşırlar tabinlərdən və s. müsəlmanlar oturublarmış, söhbət edirlərmiş. Bu zaman bir kişi gəlib yaxınlaşır buna. Gəlib yaxınlaşır və Miqdadın yanına gəlir və onun gözlərinin içinə baxaraq deyir ki, xoş olsun o gözlərin halına ki, o gözlər Peyğəmbərə sallallahu aleyhi və səlləmə baxıb və ona şahid olub. Və Miqdad radiyallahu anhu bundan qəzəblənir. Ravi deyir ki, Abdurrahman ibn Cüreyc, deyir ki, biz təəccübləndik. Təəccübləndik ki, bu niyə görə qəzəblənir ki, kişi buna xoş sözlər deyir. Deyir ki, xoş o gözlərin halına ki, Peyğəmbərə baxıb aleyhissalatu vesselam və ona şahid olub. Və bu niyə görə qəzəblənir? Və sonra deyir, həmin sahabə, Miqdad radiyallahu anh, üzün deyir, həmin kişiyə çevirib, dedi ki, o vaxtı, dedi ki, sizə nə olub ki, Allahın sizə verdiyi ilə qani olmursunuz? Sizə nə olub ki, Allahın sizə verdiyi ilə qani olmursunuz? Və sizə nə olub ki, Allah Taala sizi bir devirdə yaratmayıbsa, o devirdə olmağı arzu edirsiniz, hansı ki, o devirdə yaşamaq, bu devirdə yaşamaqdan daha çətin idi. Və deyir, siz indi artıq hər özünüzü, həm də əhlinizi İslamda və imanda görürsünüz. Lakin biz isə o vaxtı elə olurdu ki, qardaş-qardaşla qarşı-qarşıya dayanırdı. Ata-oğulla, oğul-atayla qarşı-qarşıya dayanırdı. Biri küfür tərəfdə, biri iman tərəfdə dayanırdı. Və o günləri neçə-neçə gözlər var idi ki, Peyğəmbərə sallallahu aleyhi və səlləmə baxırdı, lakin iman gətirməyib küfür üzərində ölürdü və bu da deyil, insanların çoxunun halı belə idi. Və sonra bu ayəni oxuyur. Sonra bu ayəni oxuyur ki, və demək eşitməmsiniz ki, Uca Allah buyurur ki, وَالَّذِينَ يَقُولُونَ رَبَّنَا هَبْ لَنَا مِنْ أَزْوَاجِنَا وَذُرِّيَّاتِنَا قُرَّةَ أَعْيُنٍ وَاجْعَلْنَا لِلْمُتَّقِينَ إِمَامًا. Allahım, bizə zövcələrimizdən və evlatlarımızdan gözümüzü aydın edənlər yetir. Gözümüzü aydın edənləri ilə bəxş et və bizi onlarla mükafatlandır və bizləri müttəqilərə imam et. Yəni Allahdan qorxanlara rəhbər et. Və deyil, bu həqiqətən də insan üçün ən gözəl bir neymətdir ki, insanın yaxınları cənnət əhli olsun, iman əhli olsunlar bu dünyadaykən. Və o vaxt deyil, biz deyil, bunu çox çətinliklə əldə edirdik. Və az bir insanlar var idi ki, bu neymətə layiq olmuşdular. Məsələn, qardaşlar, Əbu Bəkir As-Siddiq yeganə sahabədir ki, bu neymətlə o vaxtı ruziləndirilmişdir. Necə mübarək insan idisə, ailə üzvlərindən iman gətirməyən bir kəs yox idi.
atası da, anası da, zövcələri də, evladları da və bütün yaxınları hamısı iman gətirmişdi. Aydındır, amma belə insanlar o vaxt çox az idi. Hətta neçə-neçə böyük fəzilətli sahabələr var ki, yaxınları küfr üzərə öldü getdi. Ömər bin Xattabın zövcəsi kafir idi, boşadı. Əli ibn Əbu Talibin atası küfr üzərində öldü getdi. Və beləcə nə qədər desə sahabələr misal çəkmək olar ki, kiminin bacısı, kiminin qardaşı, kiminin əri, kiminin arvadı iman deyir, küfr üzərində öldü getdi. Və bu da doğrudan da çox acınacaqlı bir şeydir. Və ona görə insan da, yəni qayıdırıq mövzumuza məxsusi evlad barədə, insanın evladının salih olması onun üçün böyük bir nimətdir. Evladının talih olması, yəni iman əhli olmaması, fısq əhli, günah əhli olması onun üçün böyük bir nədir, sıxıntıdır. Və həqiqətən də bunu qardaşlarımızda, yəni itaatkar, təqvalı qardaşlarımızda müşahidə eləmişik ki, evladlarından xoşa gəlməz şeylər görəndə onlar nə boyda sıxıntılar keçirdirlər. Və həqiqətən də onlarda biz bunu böyük bir sıxıntı kimi hiss eləyirik. Çünki bu belə də olmalıdır. Həqiqi iman əhli heç vaxt rahat ola bilməz əgər onun evladları hidayətdə deyilsə, doğru yolda deyilsə. Və insanın müttəqilərə rəhbər olması Allah Taala tərəfindən olan bir müvəffəqiyyətdir və bir mükafatdır. Lakin bunu da əldə eləmək asan deyil. Bunu əldə eləmək üçün insan nə etməlidir? Şeytana müqavimət göstərməyi bacarmalıdır. Və şeytanın silahlarına qarşı qalxanlı olmalıdır. Və özün ibadətlə, itayətlə qoruyub saxlamalıdır ki, Allah Taala onu da ona bəxş etsin. Çünki bu elə-belə insan əldə edəsi bir şey deyil ki, mən yaşayım, elə sadəcə bəzi əməlləri yerinə yetirəyim və beləcə Allah Taala məni müttəqilərə rəhbər eləsin. İmam eləsin. İmam sözünün də ərəb dilində mənalarından biri odur ki, yəni doğru yol öndəri. Doğru yol öndəri. Yəni imam sadəcə rəhbər mənası bildirmir. İmam sadəcə namaz qıldıran mənası bildirmir. Bir mənalarından da biri odur ki, doğru yol öndəri. Yəni ibrət alınacaq bir öndər, bir rəhbər. Aydındır? Qudva deyilir ona ərəb dilində. Allah Taala Qurani kəndə başqa bir ayədə Bəqara surəsində buyurur ki: "Vəcəalnahum əimmətən yəhtunə bi əmrinə ləmmə sabaru və kənu bi ayətinə yuqinun." O kəslər ki bizim ayətlərimizə yəqinlik, o kəslər ki səbr etdilər və ayətlərimizə yəqinliklə iman gətirdilər, biz onları əmrimizlə doğru yol göstərən rəhbərlər etdik. Nəyə görə? Səbr etdiklərinə və ayətlərimizə yəqinliklə inandıqlarına görə. Əgər kimsə istəyirsə ki, onun evladı salihlərdən olsun, nəvələri, zürriyyəti salihlərdən olsun, bu ölüb getsə də əsrlərlə onun sülbü salahla, yəni təmizliklə, salihliklə yaşasınlar və ona görə mütləq insan çalışmalıdır, bu dünyada səbr etsin və yəqin olsun. Yaxşı, insan nəyidə səbr etməlidir və nəyidə yəqin olmalıdır? İbadətlərdə, itayətlərdə səbr etməli, haramlara düşməməkdə səbr etməli və imanı, etiqadı məsələlərdə də yəqin olmalıdır. Bilirsiniz, insanın təhlükəsi iki yönləndir. Ya şəhvətlərlə, ya şübhələrlə. Yəni, insan iki şeylə bədbaxt ola bilər. Üçüncü bir variant yoxdur. Ya insan şəhvətlərlə, yəni haramlara düşməklə, aydındır, və yaxud da ki, vacibləri tərk eləməklə. Bunlar hamısı şəhvəti bəlalardır. Yəni, insan şəhvətindən içki içmək istəyir, şəhvətindən zina etmək istəyir və həmçinin də şəhvətindən namazlara yatmaq istəyir, soyuq sula istisi olmadı, dəstəmaz almaq istəmir və yaxud da istəmir, ayaq usta deyansın Allah üçün. Bunlar hamısı şəhvəti istəklərdir. Və insan neyiniyir? Şəhvətlərinə qarşı səbr edə bilmir. Ədəndə? Və beləcə məhv olur. Və bu kəs səbr edənlərdən sayılmır. Şübhələrə necə düşməmək olar? Şübhələrə də yəqinliklə. Hansı ki, şübhələrin xəsarəti, şübhələrin ziyanı, fəsadı şəhvətlərin ziyanından daha böyükdür. Və şeytanın ən birinci arzusu budur ki, insanlar şübhələrlə məhv eləsin. Şübhələr də necə olur? İnsanın qəlbində olan ilhadı şübhələrlə. Ya onu ümumiyyətlə Allahdan uzaq salmaq, Allahın varlığına, rububiyyətinə, uluhiyyətinə inanmamaq, və yaxud da hər hansı bir şeyi olduğu kimi başa düşməmək, Allaha inanır, lakin Allahın istədiyi kimi deyil, Allahın muradında deyil. Aydındır? Yəni, Quran-ı kərimdə məsələn Allahın adları, sifətləri barədə
açıq-aşkar ayələr, möhkəm ayələr olduğu halda onları başqa cür yazmaq, təhrif etmək və s. və yaxud da xavaricilərin şübhələri və yaxud da başqa bidətçilərin və zəlalət əhlinin düşdüyü şübhələr. Aydındır. Və insan istəyirsə ki, onun zürriyyəti müttəqilər olsun və o kəs müttəqilərə rəhbər olsun, mütləq nə etməlidir? Həm səbr etməlidir ibadətlərdə, itayətlərdə və şəhvətlərə qarşı. Bu birinci tərəf, ikinci tərəf də nə etməlidir? Haramlara qarşı. Və o birisi yöndən də yəqin olmalıdır imanında, etiqadında. Mütləq yəqin olmalı. Yəqinliklə inanmalıdır ki, Allah Taala bunu salih bir insan etsin. Və insan özündən sonrakıları salih görməsi, yəni ona görə dua eləndə deyirlər ki, möminlər salihlər, Rabbənə həblənə, ey Rəbbimiz bizə bəxş et, nə salih zürriyyət. Bizə bəxş et, salih zürriyyət. Demək, insan özü üçün dua etmiş olur orada. Əslində özü üçün bir şey istəyir. Niyə görə? Çünki onun evlatlarının salih olması onun öz mənfəətinədir. Hətta Sədi Rahimallah deyir ki, insan onunla həm özünə dua etmiş olur və həmçində ümmət üçün dua etmiş olur. Çünki salih evlad ümumiyyətlə ümmətə, ictimaiyyətə, bütövlükdə fayda verən, faydalı bir insan olur. Aydındır. Və əgər sən də istəyirsən ki, sənin evladın və evladından sonra gələnlər və sonra gələnlər faydalı olsun, ona görə insan özü birinci salih olmalıdır. Ona görə Kəhf surəsində o zaman ki, Musa ilə Xıdır əleyhissalam gedirlər və o kənddə bir yıxılan asar tapırlar, az qalır ki, asar istəyir ki, yıxılsın, onu qaldırırlar, bərpa edirlər və Musa əleyhissalam onun səbəbini soruşanda ki, o kəndin əhli bizi yedizdirmədi, çizdirmədi. Biz isə onların oradakı aşmaq istəyən asarların düzəltdi. Xıdır əleyhissalam bunun sirrini açaraq buyurur ki, وَكَانَ أَبُوهُمَا صَالِحًا deyil, onların atası salih idi. وَأَرَادَ رَبُّكَ أَنْ يَبْلُغَ أَشُدَّهُمَا وَيَسْتَخْرِجَ كَنْزَهُمَا deyir ki, və sənin Rəbbin istədi ki, onlar həddi buluğa çatsın, öz xəzinələrinə malik olsunlar. Hansı ki, o asarın altında gizlədilmişdir. Niyə görə? Deyir ki, kəni, abuh məsalət. Çünki deyir, onların atası salih birisidir. Alimlər deyir ki, onların babasından gedirdi söhbət orada. İndi gör, babanın salih olması evladın malını qoruyur. Evladına saxladığı malı qoruyur. Gəl, gör ki, onun dini necə? Allah Taala bizim axirətimiz üçün dünyamızdan da daha hərisdir. Buna da dəlil odur ki, Allah Taala dünyanı kafirə də verir, möminə də verir. Axirəti isə, cənnəti isə, gözəl aqibəti isə yalnız və yalnız kimlərə verir? Möminlərə, müttəqilərə, salihlərə. Ona görə, əgər Allah Taala bir kəsin babasının salih olmağına görə onun malını qoruyub onlar üçün saxlayırsa, bəs gəl, gör, onların imanın, ehtiqadı necə qoruyub saxlayır? Və həmin insan da öz salihliyini bu dünyada səbr etdiyinə görə, yəqinliyinə görə onun evlatları nə edirlər? Etdikləri əməllərindən savabları çatır onların atalarına və yaxud da babalarına. Və bu günləri, yəni buna zərrə qədər heç birimiz şəkk etməməliyik ki, bizim də hansısa ya atalarımızdan, ya babalarımızdan, ya kimlərsə nəsilimizdən bizim üçün dua ediblər. Dua ediblər ki, Allahım bizim zürriyyətimizdən gözlərimizi aydın edən salih evlatları verir. Və biz bəlkə də onların nədir, duasının səbəbi ki, Allah Taala bizə hidayət verib, onların duasını qəbul edib. Və bunu da mən açıq-aşkar, məsələn, özüm müşahidə edirəm. Azərbaycanda bəzi regionlar var ki, indi adını çəkmək istəmirəm. O regionda salih insanların sayı daha çox olub. Sünnə ilə yaşayan insanların sayı daha çox olub. Və bugün də baxıram ki, qardaşların çoxusu oradandır. Və yaxud da orada olan qardaşlar başqa rayonlardakı qardaşlardan fərqlidirlər. Aynən də. Mən onların özlərinə demişəm ki, bu inşallah ki, sizin babalarınızın duasıdır. Ki, burada dəvət belə asanlıqla yayılır və Allah da sizə bu cürə hidayət verib, möhkəmlik verib, qardaşlıq verib, məscid verib və s. Aynən də. Yəni, Allah barədə həmişə gözəl zənn eləmək bizim borcumuzdur və hər birimizin üzərinə vacibdir ki, Allah barədə neyəyək? Gözəl zənn idi. Və bu da Rəbbimiz barədə olan gözəl zənnlərdəndir ki, kiminsə duası səbəbi ilə Allah da bu gün bizə hidayət verir. Və ona görə biz də çalışmalıyıq ki, mütləq elə həyat yaşayaq ki, bizdən sonra gələn zürriyyətlər üçün biz bir müttəqi imamı olaq. Müttəqi imamı olmaq üçün də ya nə deməkdir? Şərt deyilirsən, qəbilə başçısı olasan nəslində, xeyr. Şərt odur ki, ibrət alınacaq
səni bir örnək kimi görsünlər, evladların, nəvələrin, qardaşın uşaqları, bacının uşaqları və s. ətrafında olan səndən sonra gələn nəsil. Və bunu da yenə biz hamımız müşahidə eləmişik, neçə-neçə insanlar var ki, görsən, görmüşük ki, nəsildə necə ibratamız insanlar, hamını oxşamağa çalışır, hamının sözünü eşidib, bizdə onlara aqsaqqal olaraq deyilir və yaxud da müraciət olunur. Aydın da təsəvvür edir ki, indi bu cürlə, məsələn, sağlam bir saf əqidəyə sahib olasan, gözəl əxlaqa sahib olasan və həqiqətən də bunun da gələcək nəsilə böyük bir təsiri vardır. Amma ondan sonraki mərhələlər gəlir ki, salih evlada sahib olmaq, ondan sonra artıq gəlir nə? Gözəl onlar üçün tərbiyəçi seçmək. Bu da nədir? İnsan evlənərkən diqqət eləməli, salih bir qadınla evlənməlidir ki, əli boşa çıxmasın. Əli boşa çıxmasın. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, dini olana fikir ver ki, əlin boşa çıxmasın. Dini olana fikir ver ki, əlin boşa çıxmasın. Və bundan sonra artıq gəlir növbəti mərhələlər, uşaq dünyaya gələndən sonra onun tərbiyəsi. Və bu da doğrudan da çox çətin bir mərhələdir. Ən çətin mərhələ artıq bundan sonra başlayır. Artıq bundan sonra ən çətin mərhələ başlayır. O da nədir? Çünki bu artıq tək sənin öhdəndə olan bir şey deyil. Burada atanın da rolu var, ananın da rolu var və ətrafda əgər nənə, baba, əmi, dayı varsa onların da rolu var və ümumiyyətlə cəmiyyətin rolu var. Əgər ifsad bir cəmiyyətdə yaşayırsansa, yəni günahlar içində, asidiklər içində boğulan bir cəmiyyətdə yaşayırsansa, o cəmiyyətdə salih evlad tərbiyə eləmək artıq çox çətindir. Bu birinci yöndən, ikinci yöndən də uşaq bir mərhələdə qalmır. Yaş ba yaş onun ömrü dəyişir, onun fikirləri, düşüncələri, hətta onun bədəni dəyişildiyindən dolayı, aydın, yəni bədəni deyildikdə, yəni onun ehtiyacları da dəyişilir. Aydındır? Və onun ehtiyacları da dəyişdikdən dolayı artıq onu tərbiyə eləmək asan da olmur. Asan da olmur. Ona görə burada mütləq insan nə etməlidir? Həssas olmalıdır. Mütləq insan həssas olmalıdır və bacardıqca salih bir evlad yetişdirməyə çalışmalıdır. İndi, əgər biz istəyiriksə ki, öləndən sonra bizim əməllərimiz kəsilməsin, hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm səhih müslimdə gələn hədisdə nə buyurur? Buyurur ki, Adəm övladı öldükdə onun əməlləri kəsilir üç şeydən savayı. Birincisi nə deyir? Deyir ki, onun üçün dua edən salih bir evlad. Faydalanan faydalı bir elm və sadaqa cəriyə, yəni insanların faydalandığı hər hansı bir davamiyyətli bir sədəqə qoyub gedibsə, yol çəkmək, meçin tikmək və s. bu kimi şeylər. Əgər biz istəyiriksə ki, bizim əməllərimiz kəsilməsin, savabımız kəsilməsin, daima dəftərimizə biz qəbirdə olduqca da yazılsın, davam etsin, hansı ki, səhih hədisdə gəlir ki, bir kişi görəcək ki, buna vəd olunmayan nemətlər verildi. Və səbəbin soruşduqda deyəcəklər ki, sənin üçün dua edən salih evladının səbəbi ilədir. Və burada ola bilsin, tək evlad yox, nəvələr, nəticələr və s. onun içə nədir daxil. Və ona görə çalışmağa dəyər. Ona görə çalışmağa dəyər, çünki böyük bir nədir, mükafat var qarşısında. İndi bu günləri biz, məsələn, evlənəndə, ailə quranda və yaxud da evladlarımızı evləndirəndə onların ancaq dünyasının fikirləşir, maddiyyətin fikirləşir. İstəyir oğlan tərəf, oğlan tərəfin adamı və yaxud da qız tərəf, qız tərəfin adamı. Adətən nə fikirləşirlər? İndi sözsüz ki, hamı istəyir ki, namuslu oğlanla namuslu qıza sahib olsun. Oğlan istəyir ki, namuslu qıza sahib olsun, qız da istəyir namuslu bir oğlana sahib olsun. Bunlar heç bu öz yerində, bunu hər kəs, cəmiyyətin hər tərəfi istəyir ki, belə olsun onun ailəsi. Sözsüz ki, az bir qisim istisna olmaqla. Amma bununla da yanaşı, insan həmçində fikirləşməlidir ki, onun həyat yoldaşı onun üçün, onun haqların, hüquqların ödəyən bir qadın olsun və onun evlatlarına tərbiyə versin. Və həmçində qadın tərəf belə bir ər axtarmalıdır. İndi görsən ki, məsələn, tapdılar normal bir ailə, soruşurlar ki, yemək necə pişirir, paltar necə yuyur, aydın da ev işlərini necə görür, hər şey yaxşıdır, bismillah. Gözəlliyi də yerində, bismillah, evləndilər. Amma bundan sonra elə şeylər gəlir ki, hansı ki bu sadaladığımız şeylər olmasa da o həll olunan problemdir. Yəni qadın da ola bilsə yemək bişirə bilməsə, paltar ütüləyə bilməsə, paltar yuya bilməsə, digər ev işlərini görə bilməsə, onu xidmətçi ilə əvəz eləmək olar. Düzdürmü?
Onlar da insan da bilmir. Xidmətçi ilə əvəz eləmək olar. Amma uşaqlara tərbiyə verə bilmirsə, ərin hüquqlarını ödəyə bilmirsə, onu artıq heç kim əvəz eləyə bilməyəcək. Aydındır? Yəni, bunu mütləq özü bilməlidir. Ona görə hətta bəzi cəmiyyətlərdə belə bir təkliflər əli sürülüb ki, hətta bəzi yerlərdə bunu həyata keçiriblər, arzu edir ki, bizdə də bu olsun. Evlənməmişdən qabaq dövrələr, yəni seminarlar keçirilsin və insanları buna, gəncləri buna hazırlamaq. Və əgər belə olsa, biz boşanmağın da sayın az olduğunu görərik, tərbiyəsiz evlatların da sayın az olduğunu görərik. Ümumiyyətlə, cəmiyyətin get-gedə sağlamlığını görər. Niyə görə? Çünki cəmiyyət ailələrdən ibarətdir. Ailə əgər normal formada olarsa, gözəl keyfiyyətdə olarsa, bu da cəmiyyətə böyük təsirin göstərəcək. Aydındır? Çünki cəmiyyət ailələrdən, fərdlərdən ibarət olan bir şeydir. Yəni, cüzlərə bölünən bir şeydir, hissələrə bölünən bir şeydir. Bir yerə toplananda olur bir cəmiyyət. Ona görə əgər ailələri normal və sağlam yetişdirə bilsək, onlara doğru yol göstərə bilsək, o zaman cəmiyyətimiz də sağlam bir cəmiyyətə çevrilmiş olar. Və buna görə mütləq nə etmək lazımdır? Hazırlaşmaq lazımdır evlənməmişdən qabaq ki, biz necə ailə quracaq, ər arvadın, arvad ərin haqqları və hüquqları necə qoruyacaq, hansı ki bu barədə kifayət qədər danışmışıq, həmçinin də nə, evladı necə tərbiyə edəcək. Yenə qayıdırıq mövzumuza, evladı necə tərbiyə edəcək. Və bu da adətən anadan, ən çox anadan asılı olan bir şeydir. Çünki adətən kişilər çöldə bayırda olurlar, ələ xüsus da elə bir məsələn vəziyyət olur ki, görsən, günün çox hissəsini işləməyə çalışırsan ki, ehtiyacların bir qismini ödəyə biləsən. Düzdürmü? Ona görə bu, qadının üzərində daha çox qalır haq, nəinki kişinin üzərində. Və həmçinin də bunun nə qədə vaxtımız var? Başqa bir önəmli bir məsələyə də toxunaq, vaxtımız az olduğundan daha çox uzadmaq istəmirəm. Evlatlarla tərbiyədə həssas olmaq. İstər ata, istər ana. Və onlara qarşı sərt olmamaq. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm namazdan əhəmiyyətli bir şey olmamağına baxmayaraq, nə deyir, 7 yaşında onlara əmr edin, 10 yaşında isə vurun və yataqlarını ayırın. Yəni, əmr eləyin 7 yaşından 10 yaşına qədər. Bu da neçə müddət edir? 3 il. 3 il sən evladıma deməlisən ki, 5 vaxt namazda qalx namaz qıl. Amma məcbur etmədən. Gözəl şəkildə. Qalx namaz qıl. Bunun indi sözsüz ki, yolları var, metodları var, gözəl bir şəkildə zarafatlaşaraq onu şirin dillərlə və s. bu kimi yollarla ələ alaraq ona əmr eləməlisən. 3 il. 10 yaşına çatanda isə artıq qılmasa vurmalısan, bu vurmaq da nədir? Rəhmət vurmağı. Ümumiyyətlə, İslam dinində vurmaq rəhmət vurmağı adlanır. Aydındır? Bu ədəb vurmağı adlanır, da əzab deyildir. Peyğəmbər sallallahu aleyhi ve sellem misvakla vurardı. Aydındır? Yəni bu boyda misvakla vurulan nə ola bilər ki? Yəni bu vurmaq belə deyək ki, simvolik bir vurmaq sayılır. Yəni insan onu başa düşsün ki, bu tənqid olunur, tənbih olunur bu şeylə. Daha vurub göyərdmək, sındırmaq, təpikləmək, neynəmək bu vurmaq sayılmır. İslamda vurmaq sayılmır bu. Aydındır? 10 yaşından sonra əgər qılmasa, onu ədəbləndirərək gözəl şəkildə, onda da çalışarsa ki, hələ vurmağa əl atmayasın. Aydındır. Amma ola bilməz ki, 3 il ona namazı gözəl şəkildə əmr eləyəsən, 10 yaşında artıq namaz qılmaz. Elə o 7-6 yaşından, 7-8 yaşından artıq başlayacaq nə etməyə? Namazların qılmağa. Aydındır. Ona görə Şeyx Məşhur Hafizəullah deyir ki, uşaqları döymək qətiyyən olmaz 10 yaşına qədər. Nə edirlərsə etsinlər. Deyir ki, madəm ki, Allah da namazdan ötürü vurmağa icazə vermirsə. Deyir kim ki, 10 yaşına qədər uşağı vurursa, o adam özü vurulmalıdır. Nəyə görə? Çünki deyir, bu bilir səhv eləyir. Uşağı vuran bilir ki, səhv eləyir, vurmaq olmaz. Amma uşaq o elədiyi səhvə görə bilmir axı. Uşaq bilmir, pultu sındırmaq olmaz, telefonu suya atmaq olmaz. Amma sən onu döyürsən, bilmədiyi şeyə görə. Amma sən bilə-bilə ki, uşağı vurmaq olmaz, onu vurursan, sən bu günahı bilə-biləsən. Ona görə zarafatsın, deyir, əslində o adamlar özləri döyülməlidir, nəinki uşaqları döyürlər. Aydın, ümumiyyətlə, döymək söhbəti bu şeydə ümumiyyətlə həssas olmaq lazımdır.
Və həmçinin uşaqların o bir dövrü, bir yaş dövrü var ki, çılğınlıq yaş dövrü deyilir bizdə ərəblərdə, sinnil murahaqa deyilir və əslində ümumiyyətlə bu olmayıb İslam aləmində, bu sonradan daxil olan bir şeydir. Çünki o yaşda, o çılğınlıq yaşdır ki, biz adlandırıq, o vaxtda müsəlmanlar o vaxt döyüş rəhbərləri olurdu. Komandanlar komandanlıq eləyirdi. Elələri olub ki, hətta ölkə, şəhər idarə eləyiblər o yaşda uşaqlar. İndi biz çılğın yaş deyirik, çox təəssüf ki, doğrudan da vəziyyət belədir bu günləri, hətta müsəlman cəmiyyətlərində. Və o yaşda ən həssas devirdi uşaqları tərbiyə eləmək. Ən həssas bir devirdi. O zamanda uşaqları ələ almağın ən gözəl yolu nədir? Onlarda özlərinə qarşı inam yaratmaq. O uşaqlarda özlərində özlərinə qarşı inam yaratmaq və həmçində onlarda inam yaratmaq ki, sən də onlara inanırsan və etibar edirsən. Bu da necə olur? Onların rəylərinə hörmət eləmək, suallarına hörmət eləmək, güvənmək və işlərdə onlarla məsləhətləşmək. İstəyir o uşaqların öz işlərində, istəyir ailənin işlərində, hər işdə. Məsələn, misal olaraq, deyək ki, uşaq üçün sumka alırsan, apar qoy özü seçsin, paltar alırsan, apar özü seçsin, rəngin, formasın, parçasın. Aydındır. İndi gördün, laf belə pisindən yapışıb onu bir təhər yola gətir. Amma ki, onun rəyin sındırma. Aydındır, onun şəxsiyyətini sındırma. Mütləq uşağın şəxsiyyətini qorumaq lazımdır. Və yaxud da özü üçün miniyi alırsan, sözsüz ki, ən birinci sən o uşağa o miniyi hansı ki, sən almaq istəyirsən, onu sevdirməyə çalış, onun keyfiyyətlərini ona aşıla. Sonra ona məsləhətləşəndə qoy, uşaq da sənə o maşını məsləhət eləsin və o bilsin ki, sən onun rəyi ilə artıq o maşını aldın. Aydındır, beləncə artıq uşaqda güvən yaranır, o kişi kimi böyüyür o. Artıq nədir? Bir özün etibarlı bir adam kimi hesab eləyir. Ona görə mütləq belə şeylərə diqqət eləmək lazımdır. Yox, əgər uşağın biz şəxsiyyətini sındırsa, onlarda özlərinə qarşı nədir, bizdə onlara qarşı etibar yaratmasaq, artıq bu uşaq nədir? Böyüyüb hər hansı bir avaran biri olacaq. Hansı ki, gördüyümüz, hamımızın müşahidə elədiyimiz avaralardan biri ola bilər. Nəuzu billə, Allah qorusun, Allah lütf eləsin. Və evlad tərbiyəsi, qardaşlar, yenə də sonda onu deyim ki, çox həssas bir mövzudur və bu davamiyyətli bir şeydir insan həyatında. Yəni, bir an belə gərək qafil olmayasan. Bir an belə gərək qafil olmayasan ki, bu şey effekt versin. Çünki sən bir kərpic qoysan, cəmiyyət 10 kərpic uçurdur. Aydındır, beləntiyə bitikib qutarmaq olar. Çox çətindir. Burada bir kərpic qoysan, 5 dəqiqə səninlə aralanır, 10 kərpic uçurdur. Diqqətli olmaq lazımdır və yaxud ələ xüsusda ki, bu internet devridir. Uşaqlarının əlində kompüter, telefon, aydındır. Bu ən birincisi, çox şeylər danışmaq istəyirdi, təəssüf ki, vaxt azdır. Yəni, o kompüterdir, telefondur, heç vaxt xəlvətdə uşaqda qalmasın. Ələ xüsus da evdə kompüter uşaq otaqlarına qoyulmasın. Açıq bir yerdə olsun, zalda, salonda, aydındır. Belə yerlərdə olsun, hətta nəinki uşaq, hətta böyüklər olan yerdə belə. Çünki bu günləri fitnə dəhşətdir, bu mövzuda çox böyükdür. Hətta bilsən ki, o artıq halala deyil, harama istifadə olunur, artıq evdən uzaqlaşdırmaq lazımdır. Yəni, bu günləri sözsüz ki, yəni, həyatımızın böyük hissəsini təşkil edir, ayrılmaq olmur. Ona görə maksimumu çalışmaq lazımdır ki, nədir? Halal və yaxud da mübah şeylərə istifadə olunsun və həmçində bir şeylə nəzərinizə çatdırım ki, uşaqların mübah şeylərə olan arzularını da yerinə yetirmək lazımdır. Oyundur, əyləncədir və s. Əgər uşaq futbola meyillidirsə, sən onu məcbur aparıb meçidə soxma. Məcbur aparıb meçidə soxma, uşağa top al, özün də get, futbol da oynasın, aydındır və meçidə də gəlsin. Yoxsa onu məcbur gətirib meçidə soxsun, dəstəmaz aldırsın, o uşaq dəstəmaz ala-ala gözünün qabağında top futbol görəcək. Aydındır, yəni o tərəfdən də doyuzdurmaq lazımdır uşağı. Uşaq o tərəfdən biraz doymalıdır ki, artıq onda nədir? Rəğbət yaransın başqa şeylərə də qarşı. Allah təala istəyirəm bizləri eşidi faydalananlardan eləsin. Bizləri və evlatlarımızı, gözlərimizi aydın edən salih qullardan etsin. Və Allah təala bizlərə hidayət versin və bizim əlimizlə hidayət versin. Ən doğrusunu bilən Allahdır. Və axirə dəvanə ənilhamdülillahi rabbil aləmin. Və səlatu və səlamu alə nəbiyyinə Muhammedin və alə